Qarabağ bölgəsində yerləşən rayonlarda güclü külək elektrik dirəklərini, naqilləri və telefon xətlərini sıradan çıxarıb. Bərdə, Tərtər və Ağdam rayonlarında güclü külək bir sıra fəsadlar törədi. Belə ki, yerli sakinlərin verdiyi məlumata görə, iri gövdəli çınar və şam ağacının qırılması nəticəsində elektrik dirəkləri, eləcə də naqillər sıradan çıxıb. Eyni zamanda ağacın ağırlığına tab gətirməyən kabellərdə bir neçə sayğacı da divardan qoparıb elektrik enerjisinin verilişində fasilələr yaranıb. İşığımız belə də bu külək əsəndə ümumiyyətlə bu işıqlar keçir. Bu qələmələr də burada təhlükə yaradır. Orada şəhidlər binasıdır, uşaqlar buradan gedir, bağçadır, azan xidmətli 5 nömrəli məktəbdir. Yəni bu ağaçları biz kəsməyə ehtiyat edirik, çünki cərməli olunur. Ağaçda nədən qırılır? Ağaçlar külək əsən kimi deyə aşıbdır evin belinə. İkisi ora aşıbdır ağacın üstünə, ziyanlıq vurur. Ola bilər ki, buradan uşaq keçər, maşın keçər, bahalı maşın. Aşar üstünə təhlükət də bu da. Bərdə rayonunun Türkmən kəndi ərazisində də güclü külək bir neçə ağacı kökündən çıxarıb, aşan ağaclardan yüksək gərginli elektrik xəttinin üzərinə çıxıb. Nəticədə kəndə verilən elektrik enerjisi dayandırılıb. Rayonun Şirvanlı kəndində elektrik transformatorunda da baş verən qısa qapanma partlayışa səbəb olub. Nəticədə yanğın baş verib, əraziyə yanğın söndürən cəlb olunub. Məsələ ilə əlaqədar Bərdə, Ağdam və Tərtər rayonlarının aidiyyatı qurumları yaranmış problemlərin aradan qaldırılması istiqamətində işlər aparır. Hazırda üç rayonun ərazisində hava şəraiti küləkli davam edir.